Ötən gün bir üzücü xəbər sizə təqdim etmişdik. Ağdamda vəzifəli şəxsin minaya düşməsi barədə. Bəli, bu minaya düşdüyü əraziden Ermənistan istehsalı olan minalar aşkarlanıb. Bunu Mina Təmizləmə Agentliyinin əməkdaşı Xaliq Zülfüqarov deyib. Onun sözlərinə görə ötən gün Ağdamın işğaldan azad olunan Novruzlu kəndində Mexaniki Suvarma Sistemləri İdarəsinin rəisi Hafiz Əzimzadənin minaya düşdüyü əraziyə baxış keçirilib və baxış zamanı da həmin ərazidən 3 ədəd Ermənistan istehsalı olan PMNE piyada əleyhinə mina aşkarlanaraq zərərsizləşdirilib və eyni zamanda rayon ərazisində çəkiləcək dəmir yolu xətti boyunca əraziyə də baxış keçirilib və 39 ədəd PMN mina aşkarlanıb. Digər ərazilərdən isə 8 ədəd TM62 P2 minası aşkarlanaraq zərərsizləşdirilib.